Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mayın 8-də Şuşaya səfər ediblər. Dövlət başçısı və birinci xanım Əhmədbəyli Füzuli Şuşa magistral avtomobil yolunun 66-81-ci kilometrliyində görülən işlərlə tanış olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Daşaltı kəndində Zarısılıçay nasos stansiyasının açılışında iştirak ediblər. Şuşada olan birinci vitse-prezident Mehriban Əliyeva Instagram hesabında video paylaşıb. Paylaşımda deyilir: Viaduklar, tunellər, Şuşa yolunun yeni görkəmi.